Bugün Adana Universitetində 4 aprel Beynəlxalq Mina Xəbərdarlığı və Mina Aksiyasına Yardım Günü ilə əlaqədar tədbir keçirilib. APA-nın məlumatına görə müzakirələrdə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, xarici ölkələrin Azərbaycandakı səfirləri iştirak ediblər. Hikmət Hacıyev çıxışı zamanı bildirib ki, beynəlxalq ictimaiyyətin mina təhlükəsinin aradan qaldırılmasında rolu çox əhəmiyyətlidir. O, Ermənistanın işğal müddəti Azərbaycan ərazilərində çoxsaylı minalar bastırdığını bildirib. Hikmət Hacıyev qeyd edib ki, bu Ermənistanın hərbi cinayətlərinin nümunəsidir və beynəlxalq öhdəliklərə ziddir. Prezidentin köməkçisi Ermənistanın Azərbaycan tərəfinə minaların xəritəsini təqdim etmədiyini, bununla Azərbaycanın mülki əhalisinin hüquqlarının kobud surətdə pozulmasını vurğulayıb. Ermənistanın minalardan məqsədli şəkildə istifadə etməsi Azərbaycanın mülki əhalisinə qarşı yönəlib. Bu etnik təmizləmənin bir təzahürüdür. Azərbaycanın həm hərbiçiləri, həm də mülki əhalisi mina təhlükəsinə məruz qalır, deyə Hikmət Hacıyev əlavə edib. Prezidentin köməkçisi onu da qeyd edib ki, minaların təmizlənməsi çətin və böyük maliyyə tələb edir. BMT təsisatları ayrı-ayrı ölkələrlə işğaldan azad olunmuş ərazilərin minaların təmizlənməsi prosesində aktiv əməkdaşlıq edirik, deyə Hikmət Hacıyev qeyd edib.